düşməni görmədən heç vaxt atış açmazdıq və yaxud yəni boşu-boşuna mərmi istifadə eləmirdi. Yəni düşmən artıq o mərmidən hiss edirdi, onun qarşısına gələn xüsusi təyinatlıdır, təcrübəli bir döyüşçüdür. Gələndə də bir əsrimiz vardı, götürdük, gətirdik də. Yəni qalanını öldürmüşdük. Biri vardı, onu gətirməli idik, tapşırıq ondan ibarət idi. Nəinki postun silahını atıb qaçırdı, çəkməsini çıxardıb qaçan var idi. Yəni düşmən nə qədər ordu yığsaydı da, nə qədər ora qüvvə toplasaydı da, heç vaxt Azərbaycan ordusunun, əsgərinin, komandirinin, zabitinin qabağında dayana bilməzdi. Çünki bizim hər birimiz öz vətənimizdə, öz torpağımızda vuruşurduq. Qazi Cavid Həsənov 1988-ci ilin 23 aprelində Zərdəb rayonundan danılıb. Hazırda Bakı şəhərində yaşayır. 2005-ci ildən xüsusi təyinatlı qüvvələrdə əskər kimi xidmətə başlayıb. Silahdaşları ona Qoca Qartal deyir. 15 ildir fasiləsiz xidmət edir. Füzuli, Cəbrayıl, Hadrut, Xocavənd istiqamətlərində gedən döyüşlərdə fəal iştirak edən Cavid Həsənov Şuşada ağır yaralanır və döyüş qabiliyyətini itirir. Təsəvvür edin ki, biz əsasən axşamlar hərəkət edirdi, yəni düşmənə görüntü verməyək deyə, düşmən bizim yerimizi bilməsin deyə və düşmən hiss eləməsin ki, artıq Azərbaycan igidləri, Azərbaycanın müzəffər ordusu yəni düşməni sızaraq arxasına hərəkət edib, Şuşamızı, Laçınımızı onlardan azad etmək yəni niyyəti ilə ora ilərləyir. Təbii ki, çətin keçilməz yollardan biz ora keçib getdik. Bizim deyərdim ki, ən maraqlı günlərimiz, ən yadda qalan günlərimiz də orada oldu. Mən həmin qrupda komandir idim. Səhv eləmirəmsə, 7 ya 8 nəfərdən ibarət qrupumuz vardı. Dedilər, komandir, çiyələk var burada bağı. Dedim ki, başı çıxaraq da vaxtı çiyələk bağı olar. Ama dedilər, yox da, yəni çiyələk var həqiqətən. Həqiqətən getdim, parnik zat deyil, yəni bildiyin çələh bağdır. Cənab Ali Başkomandanımız deyib ki, onları iti qovan kimi qovuruq. Burası da 30 il vermişdik ki, belə əkib becərsinlər. Bax, çələhin yekəliyinə bax. Biz igidlər də gəlib burada, bunu yeyib, içib, neynəyək? Vətənimizi işğaldan azad edib, millətimizin ürəyinə su səpək, şəhid analarımızın qəlbin fərah tutaq, çünki bizim kimi oğlanlar da buradadır. Şəhidlik hər kəsə nəsib olmur. Allah bizə də nəsib eləsin onu. İnşallah torpaqlarımız tam azad olunandan sonra. Düşmənə, düşməndən artıq üzə atışırdıq. Döyüşlər gedirdi. Biz də qrup şəkillərindən bölünmüşdük. Müəyyən istiqamətlərdən biz də Şuşaya hücum olundu. Və Şuşanın alınmağı həqiqətən, yəni kimsə gedib kənardan baxsa Şuşanın olduğu bir reliefi baxsa, o qalaya baxsa, heç kim bəlkə də biz Azərbaycanlıyıq, bizlər təbii ki, bu millət, bu devlət başımızda duran Cənab Ali Başkomandanımız bizə inanırdı biz oranı alacaq. Amma dünyanın hər hansı bir hərbi ekspertini və yaxud hərbi qulluqçusunu gətirib Şuşanı aralıdan ona göstərsən, desən ki, yəni, müəyyən bir az qüvvə ilə biz Şuşanı yəni, topsuz, tanksız azad eləmişik, siz inanırım, heç vaxt inana bilməz. Şuşaya qədər artıq Şuşa şəhərinə az bir yer qalmış. Şuşa sözünün yuxarısını dağ hissəsində biz tapşırıq icra edirdik. Düşmənin bir neçə tank mərmisi artıq atıldı. Biz mövqeyi dəyişmək istəyən vaxtı bizi top, səhv etmirəmsə top idi. Çünki biz minamiyotun səsini duyurduq. Yəni, onda mövqeyi almaq olurdu. Yəni top çox səssiz gəlir, tankın yəni, mərmisi çox səssiz gəlir deyə hiss eləmir, yəni döyüşçü onu hiss eləmir, artıq düşdüyü yanı hiss eləyir. O həmin mərmi düz bizim qrupun qarşısına düşdü. Orada bizim, Allah rəhmət eləsin, cənab Polkon Leytnant Ramiz Cəfərov şəhid oldu. Həqiqətən çox güclü bir komandir idi, mənim üçün Şuşa fatihlərindən biridir. Döyüşlər ağır keçir. Həqiqətən hər bir döyüşün öz özəlliyi və gözəlliyi var. Özəlliyi odur ki, orada olan şəhid qardaşlarımız yəni qanı ilə, canı ilə torpağın alınmağını yazır. Yəni onlar azad edir. Gözəlliyi də odur ki, yəni fəxr eləyirsən ki, elə bir torpaqda bizim özümüz döyüşüb düşməndən onu almışıq geri. Yəni bu hər birimiz üçün içimdən qarşı olmaqla hər bir Azərbaycan vətəndaşı üçün fəxrdir, gözəllikdir. Bu xalqın birliyini gördük.
Cənab Ali Başkomandanımızın ətrafına bir yumruq kimi yığılan xalqı gördük və ordumuzda olan əhval-ruhiyyəni gördük və təbii ki, torpaqlar bizim idi, mənfur düşmənimiz bizim orada nə qədər çoxluq təşkil etsəydi də, etməsəydi də biz o torpaqları azad edirdik. Çünki millətimiz 30 ildir artıq, 30 ilə yaxın idi ki, Qarabağ həsrəti ilə Qarabağlılarımız, nəinki Qarabağlılarımız, Azərbaycanımızın hər bir vətəndaşı kiçikdən tutmuş böyüyə kimi yəni bu zəfəri, bu qələbəni arzuluyurdu. Yəni bizlər də bu döyüşdə iştirak etdiyimiz üçün böyük fəxr hissi duyuruq həqiqətən. Yəni hər bir insana nəsib olmur. Yəni qələbə payında bir balaca da olsa əməyimiz olduğu üçün bizlər də sevincliyik.